Ermenilere Allah yok az kalsın Ermenileri. İki tane oğlum gitti muharebe, yaralandı geldi. İkisi de öldü evde. Burada yaralandılar, evde öldüler. Kan Hamza müraciət edən Sabunçu rayonu Balaxana qəsəbəsi sakini Safura Həsənovanın maddi sıxıntısı olduğuna görə müalicə oluna bilmir. Nəyim var idi, hamısı sıxdı əlimdən. Özümdə xəstəyəm, ölürəm dayıbala, nə ölə bilirəm, nə qala bilirəm. Dərd məni öldürdü. Mənim o böyük oğlum qalsaydı, məni dişi ilə səkərdi ora bura. Günlərim xoş keçərdi. Elə istəyirəm, mən də öyrəm. Anca ölə bilmirəm. Dayı məcbur qalmışam. Sizə xahiş edirəm. Özümdə şəkər xəstəsiyəm.